Keçen əsrin əvvəllərində musiqi beşiğimiz Şuşada yeni bir səs doğuldu. Qaya başında, qırx pirəkəndə, Cıdır düzündə Murtuza Məşəd Rzaoğlunu dinləyənlər belə məlahətli, belə möcüzəli səs olmaz, bu ki əsl bülbüldür dedilər. 13 yaşlı Murtuzanın 1910-cu ildə Gəncə şəhərində qarmonçu Məşədi Müseyiblə çəkdirdiyi bir şəkli var. Bu şəkildə sənətdə ilk addımlarını atan gənc xanəndənin şəsli oturuşu, ağayanalığı və ciddiliyi diqqət çəkir. Axı ciddi və böyük işlər üçün doğulmuşdu. El şənliklərinin yaraşığı olan ilahi vergili, fitri istedadlı bu yeni yetmə. Dört bir yandan ucalan tərif və alqış sədaları onun başını dumanlandıra, yenilik və axtarış həvəsini soyuda bilməzdi. Belə olmasaydı 24 yaşında, bir xanəndə kimi sözün əsl mənasında şöhrət zirvəsinə çatdığı bir vaxtda Azərbaycan Dövlət Konservatoriyasının tələbə partası arxasında əyləşməzdi. Böyük arzuları, böyük məqsədləri vardı. Yeni bir dünyanın qapısını açmaq, Şərq və Avropa ifa tərzinin sintezinə nail olmaq. Uzun çəksə də hədər getmədi bu tələbəlik. 6 il Bakıda Professor Palyayev, Nikolski, Speranski kimi görkəmli mütəxəssislərdən, 4 il İtaliyanın Milan şəhərində Anselmo, Delli Ponti, Rafael Grani kimi məşhur musiqi xadimlərindən aldığı vokal dərsləri yeni bir bülbül yaratdı. Həm şərqin, həm də qərbin bülbülünü. 1931-ci ildə Milandan vətənə dönən bülbül Dövlət Akademik Teatrının səhnəsində çıxış edərək Traviata, Şah Sənəm, Caconda, Carmen, Tosca, Luisa Miller və başqa operalardan ariyalar oxudu. Konservatoriyada səsin diafraqm üsulunun türk xalq mahnılarının ifasında tətbiqinə dair məruzə etdi və dərhal da onu şərq oxuma qaydalarını pozmaqda, milli musiqimizdən uzaqlaşmaqda ittiham edən dırnaqarası tənqidçilərin hücumuna məruz qaldı. Azərbaycan operası üçün əvəzsiz bir kadrın yetişdiyini görüb sevinən, qol qanad açan Üzeyir bəyin bülbül sənətinə verdiyi qiymət bu ittihamlara ən tutarlı cavab oldu. Bülbülün konsertini dinləyərkən mən məftun oldum. O həm şərq, həm də Avropa üslubunda çox gözəl oxuyur. Belə oxumaq üçün müğamatı da Avropa ifaçılıq mədəniyyətində yaxşı bilməlisən, dedi peşəkar musiqimizin, opera sənətimizin banisi. İllər ötdü, Azərbaycan vokal sənətinin zirvəsinə ucaldı. Saysız-hesabsız konsertlərdə Rus və Avropa operalarından ariyaları da, qədim Azərbaycan mahnı və təsniflərini də eyni şövqlə, həvəslə, yüksək sənətkarlıqla ifa etdi. Opera səhnəmizdə Koroğlu kimi əzəmətli bir obraz yaratdı bu möcüzəli səs sahibi. Xalq musiqi nümunələrinin toplanıb nota köçürülməsində əvəzsiz xidmətlər göstərdi. Təhcə Cabbar Qaryağdıoğlunun ifasında 300-dən çox mahnı və təsnifi yazıya aldı, itib batmaqdan, unudulmaqdan qorudu. Neçə-neçə dərs və sait hazırladı, elmi-pedagoji fəaliyyətinə görə professor adına layiq görüldü və ən əsası, Azərbaycan vokal sənətində yeni və möhtəşəm bir məktəbin, Bülbül məktəbinin əsasını qoydu, bu məktəbin yüzlərlə davamçısına yol açdı. Həmin illərdə görkəmli yazıçımız Süleyman Rəhimovun Bülbül yaradıcılığına verdiyi sərras qiymət günü bu gündə dəyişməz olaraq qalır. Üzeyir bəy musiqi aləmində hansı yeri tutursa, Səməd Vurğun müasir şeirdə hansı bir mövqedə dayanırsa, Bülbül də vokal səhnə aləmində belə bir yeri tutur, belə bir mövqedə dayanır. Bu kadrlar neçə illərdir televiziya ekranlarından düşmür. Bülbülün Şuşaya son səfəri və son çəkilişləri. Dədəbaba ocağının doqqazından içəri girən, doğulub boya başa çatdığı evə, şirin uşaqlıq xatirələrini yaşadan həyətə göz dolusu baxan, dərindən kök sötürüb xəyala dalan sənətkar bilməzdi ki, bu əvəzsiz təsvirlər 40 il sonra didərgin həm yerlərinin, Bülbülün gözü ilə mən də Şuşaya baxdım. Sanki bir udum Şuşa havasını sinəmə çəkdim kimi acı bir təsəllisinə çevriləcək. Al müşküldür ayrı düşmək, lakin çətindir bu görüşmək. Oldum bu yolda mən, öz özümə düşmən. Ayrı düşdüm ondan mən, ayrı düşdüm ondan mən, hey, ondan mən, hey, ondan mən, hey, ondan. Dönme
düşmen bu isyandan kurtarmasın ya karşın. Dağılsın ve olsun kainat, onda ne sevgi var ne hayat. Bu alem sevgiler muhabbet yaratsın. Seni yarım, sen benim canım. Olmaz özge sevgilim senden ayrı, senden ayrı, senden ayrı. Düştüm bir gün sular durulacaq, haq nahaq öz yerini alacaq. Üzeyrin musiqisi, bülbülün səsi, Natəvanın şeiri Şuşaya qayıdacaq. Mütləq, mütləq qayıdacaq. Onların böyük və ölməz sənəti buna inanır, bizi də inandırır. Yüz il əvvəl olduğu kimi yenə qaya başında, 40 pirəkanda, cıdır düzündə bülbülün məlahətli səsi ucalacaq. Eşidənlər deyəcək, bu səs deyil, bir möcüzədir. Bu ölməz bülbüldür.